Qucaqladı Fatimənin qəbrini. İstəyir sizə Əlinin öz rozəsini oxuyum, özü barədə. Mali vəqəftu aləl quburi musallimən. Mənə nə olub ki, qəbirlər arasında tək qalmışam? Mənə nə olub, işim məni gətirdi qəbristanlığa ki, qəbirlər arasında tənha dolanıram. Qəbrəl Habib, bu kimin qəbridir? Sevdiyimin qəbridir. İstədiyimin qəbridir. Və ləm yarudda cavabi, çağırıram, cavab da vermir mənə. Fatimə mənəm, Əliyəm, əmin oğluyam. Axı olmamışdı çağırım cavab verməyəsən. Həmişə məni görəndə ədəblə ayağa durardın, deyərdin Əssalamu aleykə ya Əbəl Həsən. İndi mən səni çağırıram, cavab vermirsən. Sonra Əli özü cavab verir ki, sən mənə necə cavab verəsən ki, torpaq altında yatmısan? Özü Əli əleyhissalam hər vaxt deməz. Ömründə bir dəfə deyib, heç vaxt deməyib. Dayandı, dedi ki, la xeyrə ba'dəki fil həyat. Fatimə, səndən sonra həyatın da xeyri yoxdur. Başının üstündə, məzarın üstündə dedi ki, da səndən sonra yaşamağın mənası yoxdur.